Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə, ürəyinizə ata günəş olsun. Biraz öncə hər biriniz yəqin ki, Azərbaycan Dövlət Televiziyasının efirində Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev və Rusiya Federasiyasının Prezidenti Vladimir Putinlə video konferans şəklində artıq müstəqil dövlətlər birliyi çərçivəsində və qoşulmayanlar hərəkatı çərçivəsində Rusiya və Türkiyənin silahlı qüvvələrinin Dağlıq Qarabağın digər işğal altında qalan torpaqlarının azad olunması məsələsinin həlli ilə bağlı əslində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə NATO arasında baş verəcək bir müharibənin bir əslində mesajı oldu. Demək olar ki, Azərbaycan Respublikasının Ali Baş Komandanı xalqımız və dövlətimiz qarşısında üzərinə düşən böyük vəzifəni uğurla yerinə yetirdi və bu qələbə münasibətilə hər birinizi ürəkdən təbrik edirəm, Milli Fədalı Hərəkatı olaraq təbrik edirəm. Əslində, Şuşa şəhərinin, Füzuli rayonunun, Qubadlı rayonunun, Xocalı rayonunun, Cəbrayıl rayonunun, Zəngilan rayonunun azad olunması böyük bir qələbədir. Əslində, mən hesab edirəm ki, dünyanı idarə edən böyük dövlətlərin artıq Dağlıq Qarabağ məsələsinin həllinin artıq Azərbaycan mərhələsi həll olundu. Azərbaycan-Ermənistan arasında olan müharibə artıq sona çatdı və bunu ölkə prezidenti də qeyd elədi. Əslində, bu bizim üçün dünyanın siyasi gedişatında bir yeni bir dəyişiklik yaradacaq. Və müəyyən dərəcədə Azərbaycan xalqı və ordusu, dövləti üzərinə düşən vəzifəni uğurla yerinə yetirdi və mən burada bir əslində bir qələbə hesab edirəm. Azərbaycan diplomatiyasının böyük bir qələbəsi hesab edirəm. Azərbaycan dövlətinin bir qələbəsi hesab edirəm. Dünyanın super dövlətlər arasında, Rusiya və Türkiyə arasında Azərbaycan təbii ki, tərəfsiz qalacaq. Azərbaycan qoşulmayanlar hərəkatının üzvü olduğu üçün və bu mənada Dağlıq Qarabağ istiqamətində həm Türkiyənin, həm Rusiyanın maraqları artıq arasında seçim olacaq və burada Azərbaycan dövləti qarışmayacaq. Niyə görə? Çünki Dağlıq Qarabağın bilirsiniz ki, 1805-ci ildə Kürəkçay müqaviləsinə görə Rusiyanın işğalı altında olub və bilirsiniz ki, qədim Oğuz türklərinin yaşadığı, yayıldığı, ta qədimdən, Midya dövründən etibarən Dağlıq Qarabağ birisi Şimali Azərbaycan bölgəsi, sonradan Albaniya dövlətinin, Albaniya Xristiyan Türk dövlətinin tərkibində olub və ondan sonraki dövrlərdə Ağqoyunlu dövlətinin, Ağqoyunlu imperiyasının, Atabəylər imperiyasının, Səfəvilər imperiyasının, Əfşarlar və Qacarlar imperiyasının və Azərbaycan Xalq Cümhuriyyətinin ərazisi kimi olub. Və müəyyən dərəcədə mən hesab edirəm ki, Azərbaycanın ən uğurlu siyasətçisi və ən peşəkar siyasətçisi olan İlham Əliyevin bir qələbəsi sayıram. Niyə görə? Çünki dünya siyasətinin hər zaman tərəfsizliyini qoruyan və tərəfsizliyini qorub saxlaya bilən, hər zaman Azərbaycan xalqının mənafeyini müdafiə edən bir tarixi şəxsiyyət və ölkənin ən ali şəxsidir, xalq tərəfindən seçilmiş prezidentidir. Və xalqın üzərinə düşən vəzifə budur ki, ölkəmiz artıq demək olar ki, tarixi torpaqlarını, Xocalını, Şuşanı və çox belə deyək, Qubadlını, Cəbrayılı, Zəngilanı demək olar ki, Azərbaycana tarixən çox nadir mədəni incilər bəxş eləmiş əraziləri azad elədi. Ən azından Xocalı faciəsinin də intiqamı alındı. İndi qalır ki, Azərbaycan Rusiyanın və Türkiyənin maraq dairələrinin toqquşduğu bir mərhələdə mənə elə gəlir ki, artıq Azərbaycan yox, Rusiya-Türkiyə arasında müharibə ola bilər və NATO ilə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı arasında müharibə gedə bilər və Milli Fədalı Hərəkatının apardığı tədqiqatlar göstərir ki, əslində Azərbaycan ordusu, Azərbaycan dövləti ən çətin olanı elədi.
Və nə Ayaz Mütəllibov, nə Əbülfəz Elçibəy bu Dağlıq Qarabağın işğal altında olan ərazilərin azad eləyə bilmədi və bu baxımdan bilirsiniz ki, Əbülfəz Elçibəyin dövründə yetişmiş kadrların bir çoxları, təəssüflər olsun ki, Ulu Öndər Heydər Əliyevin dönəmində təxribatçı kimi vəzifədə idilər və cənab prezident İlham Əliyev həmin vəzifəli şəxsləri uzaqlaşdırdı və bunun sayəsində Azərbaycan Silahlı Qüvvələri tamamilə Azərbaycan xalqının, Azərbaycan dövlətinin mənafeyinə xidmət elədi və bunun sayəsində Azərbaycan Silahlı Qüvvələri 6 rayonu işğaldan azad elədi. Və mənə də gəlir ki, indi bəzi Rusiya meyilli qüvvələr bu xəbəri başqa formada təqdim edəcəklər. Azərbaycanı qərəzli, Azərbaycana qarşı düşmən mövqeyində yanaşacaqlar və bu Azərbaycan müstəqilliyinin əslində qorunub saxlanmasına və Azərbaycanın beynəlxalq arenada söz sahibi olmasına imkan yarada bilər. Mən bir daha qeyd etmək istəyirəm ki, əslində bu hadisə Azərbaycan diplomatiyasının, Azərbaycan dövlətinin qələbəsidir və bu münasibətlə Azərbaycan Ali Baş Komandanına, Azərbaycan Silahlı Qüvvələrinə Milli Fədalə Hərəkatı olaraq təşəkkür edirik. Və çıxışımızı bu müsbət notda bitirmək istəyirəm. Biz hesab edirik ki, biz Türk dünyasının bir parçası olduğumuza görə və Turan qitəsinin bir parçası olduğumuza görə inanırıq ki, Türkiyə Respublikası beynəlxalq təzyiqlərə rəğmən Rusiya sülhməramlı qüvvələr adı altında yerləşdiyi orduya qalib gələcək və Dağlıq Qarabağda sülhün, əmnəmanlığın, təhlükəsizlik təmin olunacaq. Biz ümidvarıq və ümid edirik ki, Türkiyə Silahlı Qüvvələri Azərbaycanı xilas eləyəcək. Yəni, o Rusiyanın tabeliyində olan silahlı qüvvələrin, yəni Rusiyanın işğal etdiyi ərazilərin azad edəcək qüdrətindədir. Zaten Azərbaycan Silahlı Qüvvələri, Azərbaycan dövlətinə hərbi təlimlərdə çox uğurla yardımlar elədi və buna görə Türkiyənin prezidentinə, Türkiyənin müdafiə nazirinə dərin təşəkkürlərimizi bildiririk Milli Fədalə Hərəkatı olaraq. Məsələlərin arxa tərəfində bu var və hesab edirəm ki, biz bundan sonra da təbii ki, inanmalıyıq, inanırıq ki, Azərbaycan dövləti, bilirsiniz ki, orada müqavilədə, bu üç tərəfli MDB çərçivəsində imzalanan müqavilədə məhz müəyyən müddətlər verilib və dekabrın 1-nə qədər ölkə prezidenti də bunu qeyd elədi, Azərbaycan Respublikasının prezidenti bunu qeyd elədi. Dekabrın 1-nə qədər Azərbaycan digər rayonların, 3 xüsusilə Kəlbəcər, Laçın və Ağdam əraziləri işğaldan azad olunacaq. Amma təbii ki, Laçın, Xankəndi əraziləri yenə də Rusiya silahlı qüvvələrinin işğalı altındadır. Ümidvarıq ki, Türkiyə silahlı qüvvələri Azərbaycan silahlı qüvvələri ilə birlikdə müəyyən ehtimal var ki, Azərbaycan Xalq Cümhuriyyəti dövründə olduğu kimi bir hərbi pakt imzalaya bilər və bu ehtimalda var. Azərbaycanın buna çox beynəlxalq səviyyədə hüququ var. Çünki Azərbaycan bilirsiniz ki, NATO-nun antiterror əməliyyatının koalisiyasının üzvüdür. Avropa Şurası Parlament Assambleyasının üzvüdür, Qoşun Milli Hərəkatının üzvüdür. Azərbaycanın bütün dövlətləri ilə, Ermənistan istisna olmaqla bütün dövlətləri ilə bərabər hüquqlu münasibətləri var, istər MDB-də, istər Avropa Şurasında üzv dövlətləri ilə əməkdaşlığı var. Və bəzi insanlar var bu məsələnin obyektivliyinə kölgə salacaqlar. Çünki insanlar hesab edirlər ki, Azərbaycan dövləti ərazicə kiçik dövlət olduğuna görə ən azından artıq xeyli hissəsi azad olunandan sonra 86,6 kvadrat kilometr tanınan ərazi çərçivəsində məsələn əli edəcək. Mən buna qətiyyən şübhə edirəm. Çünki Azərbaycan dövləti bugün üçün yaranmayıb. Azərbaycan dövlətinin tarixi 2500-lə dayanır. Azərbaycan dövləti şuuran, təfəkkür baxımından, mənəviyyat baxımından Azərbaycan bugün üçün yaşayan və 100 il öncə kimi yaşayan dövlət deyil. Azərbaycan dövləti qədim Midiya dövlətinin
ve Atropatena dövlətinin Atabeylər imperiyasının